Suleyman Rəhimov Qara torpaq və sarı qızıl. Evi kəndin qırağında olan Qurban kişinin gözəranı ağır keçirdi. Buna görə də o özünü oda közə vurur, nəinki təkcə gündüz, hətta gecə də əlləşirdi. Qurban çox az yatırdı. Öz qeyrətinə sığışdıra bilmirdi ki, onun heyvanı odunsuz, bıçağı unsuz, ocağının üstü satsız, qazansız qalsın. O nə ala öküzün, nə də cəhər yabının yedəyindən əl çəkirdi. Onlar gecəli gündüzlü qan tarabata-bata işlədiyi halda onun üç oğlundan heç biri işdəmir, əlini ağdan qoraya vurmur, ver yeyim, ört yatım, gözdə canım çıxmasın deyə vəillənirdi. Söz sözə gələndə böyük içiyə, kiçik ortancyla buyururdu. Onların üçü də gün yağlanandan sonra yuxudan oyanır, olan olmazdan yeyir, kənd arasına çıxır, dolanıb gəzirdilər. Dünyada gedəndən arvadından sonra Təhlisi bir yana ev işi də Qurbanın boynuna düşmüşdü. Qurban dəyirman çarxı kimi bu ağır işlərin altında fırlanır, evin əza bəziyətini təkcə çəkirdi. Qışın oğlan çağında yabısını yedəyini alıb meşəyə yollanır, tir kəsib odun doğrayır, yabısını yükləyir, arancəndlərnə aparır, darıya düyə verib evinə gətirirdi. Ortasına örkən gəlməz pala dağ ağaclarından kəsir, taxta çıxarır, baha qiymətə satır. Dizləri şalvarından çıxan oğlunun içinə də yaraşıqlı geyim alır. Dost düşmən içində başını aşağı salmaq istəmirdi. Yaz gələndə qurban ala öküzü qoyub ortağ olur, çala yerinə əkirdi. Bu zaman üç oğlundan heç birisi nə hodağa gedər, nə hışın dəstəyindən yapışar, nə də toxum daşıyar, nə də bir saxsı su gətirib işə gücə yarayardı. Qurbanı belə bir fikir narahat elirdi ki, bəs ondan sonra uşaqları necə olacaq? Bəs nə təər olsun ki, uşaqlar onun, bunun ocağının qırağını kəsməsinlər, əl açıp dilənməsinlər. Bu dərd onu əldən salıb üzürdü. Qurban dərddəlindən zərə gəlsə də, işindən qalmır. Yazda dəriyaz çalıb yabısına, öküzünə ələf topluyur, yayda çin götürüb aranlara gedir, payızda taxıl təmizləyib dərmanlıq edir, qışda da odun satıb dolanırdı. Vaxtından əvvəl saqqalı ağaran, belə bükülən atanın çuxura düşmüş gözləri caq böyük oğlu Şah Məmmədə, ca ortancıl oğlu Xan Məmmədə, ca da bəy Məmmədə zillənirdi. Bu vaxt Qurban kəndi cəzasına gətirən Əzazil Piristabı öldürəndən sonra Sibirə sürgün ediləm. Orada tələf olan igid qardaşlarının adına yaraşdırıb arzı ümidli oğullarına qoyan Arvada Hürzadı xatırlayır. Ürəyi odlanır, tütsüsü təpəsindən çıxırdı. Ancaq qurban qeyrətinə boğulub, dost-düşmən qabağında min məşəqqətlə daşdan çörək çıxarıb gətirsə də, bir gün damın ortasında uzanıb qaldı. Od ocaq söndü, tüstü kəsildi. Qardaşların üçü də qış gecəsinin yarısına qədər qonşudakı derviş nağlına qulaq asıb evə döndü. Qurban səbaha sağ çıxmayacağını yəqin edib onları yanına çağırdı. Vasiyyətim var. Nə vasiyyətim var ata? deyə oğlunun üçü də birdən soruşdu. Vasiyyətim budur ki, ömrünüzdə dilənçi olmayın, özcəyə əl açmayın. Qoyduğum bu var dövlətləmi? deyə Şah Məmməd Mızıldandı. Bir ala öküz, bir də yabı. Qulağı böyük oğlunun sözünə alan Qurban, mən sizə başqa var qoymuşam, deyə gözlərini dörd dirəklili damın hisli bacasına doğru çevirdi. Qurtarmayan, tükənməyən var qoymuşam. Bəs xanı o var ata. Hara da duro qurtarmayan var ata. Mən körpənə nə qoymusan ata? Sən körpəmə deyə qurban əlini qaldırıb kiçik oğlunu aşağı əyilmiş başında gəzdirdi. Çoxlu var qoymuşam. Deməyin. Qoy iki vəsiyyətini eləsin deyə Şah Məmməd sərtləşdi. Qurban ömründə oğlanlarının birinci dəfə də yeyin danışdığını görməmişdi. Onun dodaqları qaşdı, istihsalı gülüşü göründü. Uşaqlar bir-birinə didişdirə-didişdirə təkidlə soruşurdular. Ata haradadır o var? Ata o var kimin der deyə bir-birinə macal vermədən az gözlə ilə xəbər aldılar. Ata vəsiyyətini elə. Oğlunun üçün də quzu kimi mələdi. Qurban bir tərə əlini qaldırdı. Çala yerdə. Elə bil o danışmır. Ömrünün tükənməz məşaqqətlərindən, min bir əziyyətindən şikayətlənirdi. Sala, çala yerdə. Çala yerdə nə ata, deyə oğlunun içində can çəkişdirən kişini sıxacaldılar. Çala yerdə bir küp qızıl. Qardaşların hərəsi bir cür muzlğlandı. O boyda çala yerin harasında? Çala yerin ortasında ya qırağında, bəlkə aqqayanın dibində. Qurbandan səs səmir gəlmədi. Susdu, özü də əbədi susdu. Çeşmək bilməyən qar meşəli dağları bastı. Çovğun güzləndi, hər yanda silib-süprülən qar Qurbanın çala yerinə doldu. On gündən sonra çala yerdə qardan ağ bir dağ ocaldı. Üstündən bir qədər keçdi, bir gün isti yeləsdi, qarı əritdi, aşağıda düşüb suyu dondurdu. İndi çala yerdən göy bir dağ əmələ gəldi. Qardaşlar çala yerə yaxın düşə bilmədilər. Azlıq onları əldən saldı. Əladə sənə qalıb Şah Məmməd deyə ortancıl qardaşla kiçik qardaş böyük qardaşa üz tutdu. Atamız yerindəsən. Böyük qardaş gerdənini dartıb dodaqlarını büzdü, qardaşlar çaplaşdılar, dava-dalaş gücləndi. Atadan qalanları bölüşdürməyə başladılar. Öküz mənim deyə Şah Məmməd soyuq səsdə dilləndi. Yabuda ikinizin. Qurbanın evində görünməyin bir narazılıq əmələ gəldi. Nə ortancıl, nə kiçik qardaş yabəyə durmadı. Axırda yabını da, öküzü də bir-bir satıb yedilər. Qardaşın üçüdə ata mülkünün üstündə əli-vəxa oldu. Səskiyə kəndin ağsaqqalı gəldi. Qardaşları barışdıra bilmədi. Qonşular topluşdu. Qardaşların ağzını bir yerə yığa bilmədilər. Aclıq oğlanların üstünə qılıç çəkdi. Qardaşlar indi dil tapdılar. Əvvəlcə damın heyvandının ağac uğacını satıb yedilər. Sonra pəyənin pərdələrini una verib utdular. Göy dağ ərməyə başlayan kimi qardaşın biri o birsinə macal vermədən ala qaranlıqda özünü çala yerinə yetirdi. Onlar obanın cütü qoşulana qədər çala yeri qazmağa başladılar. Hey o üzə, bu üzə çevirdilər. Deləliklə çala yerin torpağı 10 dəfə o tərəf, bu tərəfə ələndi. Nə küp tapıldı, nə də bir tək qızıl. Ancaq üç qardaşın üçünəndə əli 3 üç dəfə suluqladı, sonra dəmir kimi bərk idi. Onların fikri yüz yeri gəzib dolandı. Bəlkə küpü çıxarıb qızılı aparıblar, bəlkə kişi qızdırma içində sayıqlayırmış. Necə olsun Şah Məmməd deyə. Ortancıl qardaşla kiçik qardaş yenə böyük qardaşı yaxaladılar. Şah Məmməd başını aşağı salıb fikrə getdi. Əlaz atamızın mülkündən qalan mərəyi dəyər-dəyməzinə satmaqdır deyib barmağı ilə Çovustanı göstərdi. Daha havalar da qızır. Hava qıssa da deyə kiçik qardaş ələ ayağa düşdü. Bəs başımızı harda saxlayaq? Bizə bir daldanacaq lazımdır ya yox? başlı, başını saxlasın deyə Şah Məmməd qəzilə cavab verdi. Daha mən sizin üçün ömrümü çürüdə bilmərəm. Hərə öz gününə ağlasın. Yoxsa dedəniz bilmirdi ki, qoyduğu vardı vələtə siz necə olacaqsınız? Çala yerin qızıl küfü. Şah Məmməd əlinə əlinə vurub acı-acı güldü. Uzun dəyişmədən, bir-birinə ağır sözlər deyəndən sonra onlar mərəyi də satıb 5 manat aldılar. Deməy bölüşürük. Ortancıl dilləncə Kiçik qardaş yerindən sıradır. Toxuma verək qardaşlar, toxuma. Səfəyə çala yerə. Yoxsa qurbanın uşağını dilənçi eləmək istəyirsiniz? Yazıq atam ömründə nə qədər əzab çəksə də bir adamın baş əymədi. Kiçik qardaşın sözlərindən sonra böyük də, ortancıl da başını aşağı dikdi. Kiçik qardaş aradakı 5 manatı çalıb götürdü. 5 pud buğdaldı. Onlar toxumu aparıb çala yerdə səptilər. Bütün kənd heyran qaldı. Kəndin çiyni çuxalı, ağsaqqalı öz demisini sömürüb həm elədi. Yönlü oğul nəylər atam alını, yönsüz oğul nəylər atam alını. Hamının əkdiği toxumdan qabaq üç qardaşın toxumu cücəlib torpaqdan çıxdı. Hamının yerindən qabaq üç qardaşın çala yeri göy gölə döndü. Çala yerdə buğdanın buğun-buğun olub sünbül açdı. Dəniz kimi dalğalandı. Vaxt gəldi və də yetişdi. Günəşin altında çala yer boya boy, enə en -in, par par parıldadı. Qardaşların gözündə sarı sünbüllü torpaq bitməz, tükənməz qızılə döndü. Son səsləndirdi Aslanova Günlar.